وإلى روح جميع شهيدنا وشاء فبهك محمد عليه بحرمة رحم الله ما تعالى سورة الفاتحة. اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم. مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وآل محمد. Allah rəhmət eləsin. Cəmiyyə şəhidlərimizə, imamlarımıza, qəbristanlı qəhrəmanlarımıza, Allah şad olsun. Vətən sağ olsun. Amin, amin, elhamdülillahi rəbbil aləmin. Rəhmə Allahım, madəli surətili. Allahım, əsəllərəm, Muhammedun və aləmin. Bismillahirrahmanirrahim. Elhamdülillahi rəbbil aləmin, rəhmanirrahim. Sinənəm təlihim, qayrı məkdub əlif mələbəli. Bismillahirrahmanirrahim. Qulhüm Allahım, əhəd. Allahım, səmədə ləm yəlid, vələm yuləd, vələm yəkum Allahım, əsəllərəm, Muhammedun və aləmin. Əczülü qaracaq. Allah rəhmət eləsin. Cəmiyyə şəhidlərimizə ruhları şad olsun. Amin. Bismillahirrahmanirrahim. İnna anzalnahu fi laylatul qadr. Və mə ədrəkə mə laylatul qadr. Hal-hazırda Tovuz rayon Dondarquş kəndindəyik. Bugün 19 sentyabr düşmən təxribatının qarşısını alarkən qəhrəmancasına şəhid olmuş Qasım Məncət Elşənoğlunun ziyarətindəyik. Bugün həm də qəhrəman şəhidimizin adına inşa olunmuş xatirə bulaq kompleksinin açışı olacaq. İlk öncə şəhidimizi ziyarət etməyi özümüzə borc bildik. Allah cümlə şəhidlərimizin məkanını cənnət etsin, ruhunu şad etsin. Allah atamıza, anamıza səbir versin. Başlayın da oradan
والمسلمات، أهل أحياء منهم والأموات، وإلى روح الجميع شهد لرمزون روح شاد، وبحق محمد عليه وحرمة رحم الله ما دل سورة الفاتحة. اللهم صل على محمد وعلى محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وعلى محمد أجل فرجا. Allah rəhmət eləsin. Cəmiyə şəhidlərimizə ruhlar şad olsun. Yerləri təbii cənnət məkandır. Vətən sağ olsun. Qazilərimiz sağ olsun. Sizlər sağ olasınız. Amin. Minnətdarlığımızı, dərin təşəkkürümüzü bildiririk ki, bir daha gəldik, ziyarət elədik. Dinimizin buyurduğu qayda qanunlarla, İslamı dəyərlərlə Allah qəbul eləsin. Allah razı olsun.